Cari ildə insan hüquqları üzrə müvəkkilə 27 mindən artıq müraciət daxil olub. Məlumatı Ombudsman Səbinə Əliyeva Milli Məclisin bugünkü iclasında təqdim etdiyi illik hesabatında verib. Rəqəmlərin hər ötən il artmasının heç də yaxşı bir mənzərədən xəbər vermədiyini deyən parlamentarilər yerli icra orqanlarının başında duran vəzifəli şəxsləri işlərinə məsuliyyətsizlikdə günahkar biliblər. İclasda başqa məsələlərə də toxunulub. Milli Məclisin bugünkü plenar iclasında əvvəlcə Ombudsmanın illik hesabatı dinlənildi. Hesabatda il ərzində görülən işlər, müəyyən fəaliyyət sahələri ilə bağlı statistik rəqəmlər səsləndirildi. İnsan hüquqları üzrə müvəkkil ona daxil olan 27.500 müraciətdən ortaya çıxan məqamlarla bağlı çatışmazlıqları sadaladı. Ünvanlı dövlət sosial yardımının verilməsi mexanizminin getdikcə asanlaşdırılmasına, bu məqsədlə sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara və 5-dən çox uşağı olan qadınlara müavinətin, həmçinin borcun, kreditin, ailə üzvünün aldığı cari transferlər siyasından çıxarılmasına ehtiyac vardır. Hesabatın tam əhatəli olduğunu deyən də oldu, yalnız statistik rəqəmlərə yer verilməsini tənqid edənlərdə. Yaxşı olardı ki, növbəti hesabatlarda bu müraciətlərin strukturu ilə bağlı əlavələr olsun. Bunların nişəsinin təmin olunması da, olunmasını da görmürük. Ombudsman ayrı-ayrı məmurlar tərəfindən pozulmuş hüquq və azadlıqlarla bağlı buna müran məsuliyyət daşıyan şəxslər barəsində intizam xarakterli tənbih tədbirlərin tətbiq edilməsi ilə bağlı müvafiq vəzifəli şəxslər barədə təqdimat verə bilər. Lakin nə keçən il, nə də bu il bayəsində təqdimat verilmiş şəxslərin adlarına rast gəlmirik. Deputat Fazil Mustafa isə bu qədər vətəndaşın Ombudsmana müraciətini işinin başında baş çıxara bilməyənlərin çoxluğu ilə əlaqələndirdi. 27 min müraciət olmasının səbəbi odur ki, Azərbaycanda ayrı-ayrı dövlət orqanları, ayrı-ayrı məmurlar öz vəzifə borclarını layiqincə yerinə yetirmədiyinə görə, vətəndaşı süründürməçiliyə məhkum etdiyinə görə, insanların son instansiya olaraq əlaç yeri Ombudsmana müraciət etməkdə qalır. Autizm sindromu daşıyan uşaqlara münasibətdə də bicanələyin aradan qaldırılması istiqamətində adımlar atmaq lazımdır. Autizm sindromu daşıyan uşaqlara verilən çox simvolik müavinət də kəsilir. Gərək həmin məmurun ailəsində autizm sindromuna düşər olmuş uşaq olandan sonra başa düşsün ki, bu uşağa nə qədər əlavə xərc çəkmək lazımdır. Deputatlar pensiya yaşına çatmayan şəxslərin iş yerlərindən vaxtından əvvəl ixtisarının qadağan olunmasını təklif etdilər. Pensiyaçının pensiyasından tutulan sosial haqqın nəyə hesablandığını soruşdular. İnsanların pensiya yaşına çatan məqamlarda işdən çıxarılması qadağan olunsun. Pensiyaçı pensiyaya çıxıb işləyir, ondan sonra isə işləyən zaman isə sosial sığorta haqqının tutulması istiqamətində onların tutumlar edirlər. Bu pensiyaya çıxandan soruların o tutumlar onlara nə lazım olacaq? Pensiya yaşına 5 il qalıb, 6 il qalıb ixtisar edirlər. Bu adamı o yaşda təkrar hər hansı qurumda işə daxil olması mümkünsüz olur. Ona görə mən də hesab edirəm ki, bəli, qanun vericilikdə dəyişiklik edilməlidir. Ali Tribunadan çağırış bir də ölkədə mövcud internet problemi ilə bağlı oldu. Kəndlərin bir çoxunda internet imkanları yoxdur və ya həddindən artıq zəifdir və biz bilmirik bu pandemiya səbəbindən bu onlayn təhsil nə qədər davam edəcək, necə davam edəcək. Ona görə bu məsələyə çox ciddi diqqət ayrılmasına çağırıram. Daha sonra iclasın gündəliyində duran digər məsələlərə baxıldı, bəzi qanun layihələri üçüncü oxunuşda səsə qoyularaq təsdiqləndi.